Gəncə təmsilçimiz həm şeirləri gözəl, həm qirayəti gözəl Dəniz Əlizadə buyursun. Təşəkkür edirəm Pərvanə xanım. Mərdlik, dəyanət səndə, hər zaman gedir öndə. Dalğalandıqca göydə çökür qarşında yağı, Azərbaycan bayrağı. Günəşdəki alışyan, azadlığa ol həyan. Haqq yolunda parlayan, haqqın parlaq çırağı, Azərbaycan bayrağı. Xalqımın ant yerisən, müstəqillik rəmzisən, dosta fərəh hissisən, düşmənlərə göz dağı, Azərbaycan bayrağı. Şəhidlərin ruhudur, yenilməz bir ordudur, Azərbaycan yurdudur, odur vətən torpağı, Azərbaycan bayrağı, Azərbaycan bayrağı. Görsə məni öz yadına, salacaqmı dağları görən? Salam versəm salamımı, alacaqmı dağları görən? Baxıb gəldiyim yollara, açdığım yamac yallara, mənim kimi xəyallara dalacaqmı dağları görən? Tapıb yastı hamar bir daş, yenə üstə qursam bardaş, əvvəlki tək mənlə yoldaş, olacaqmı dağları görən? Ömrümü vururam başa, yol gedirəm üzü qışa, qulu çatmağa 100 yaşa, qalacaqmı dağları görən? Qalacaqmı dağları görən? Bu şeir mənim həmkarım Qulu Xaləddin oğlunundur. Təşəkkür edirəm, qələbi yazar olsun.